Peki qısa xət mənim olsun. Qısa sizin? Aha. Qısa xanımın da artıq mən bilirəm nədən söhbət gedir. Buyurun. Siz açıqlayardınız, buyurun. Bəli. Günay xanım qısa xətti seçdi. Bu onu göstərir ki, Günay xanımda özünü qiymətləndirmə aşağı səviyyədədir. Yəni o tam olaraq özünü qiymətləndirə bilmir. Amma başqalarını daha çox qiymətləndirəcəksən. Bəli. Məsələn, belə deyim, hansısa bir yaxşı işi gördükdə belə, ona deyəsə belə ki, hə, sən bunu yaxşı görmüsən, ancaq o onunla razılaşmır. Mən tam səviyyədə yaxşı görməmişəm. Və yaxud da ki, hansı səhv... Özünə inamı aşağı səviyyədədir. Xanımın elə səs tonundan da bu hiss olunurdu ki, onun özünə qiymətli verməsi aşağı səviyyədədir. Mən bu barədə Günay xanıma bir söz deyərdim. Yəni ki, Günay xanım, çalışan başqalarının ilə özünüzü müqayisə edib, onların yaxşı tərəflərini, özünüzün pis tərəflərinizi götürməyin. Bu insanın əlbəttə ki, özünə güvəni aşağı salır. Özünüzü özünüzlə müqayisə eləsəz daha doğru olar, dünəninizlə bugününüzü. Mən dünən necə idim və bu gün hansı dəyişikliklər var? Sadəcə irəli getməyə baxın. Bir də sizə bir sual vermək istəyərdim. Tutalım ki, 100 illərlə kimsənin getmədiyi bir qəsrdəsiniz və aşağıya doğru enən bir pilləkən gördünüz. O pilləkənlərin neçə pilləkən aşağı düşərdiniz? Alo. Təxminən. Təxmini. Necə yəni neçə pilləkən? Yəni bir qəsrdəsiniz, pilləkən və pilləkənlər var, çox mərtəbəli pilləkənlərdir və aşağıya doğru gedir, hündürdən aşağıya doğru gedir. Siz aşağıda nəyin olub-olmadığını yoxlamaq üçün ora enərdinizmi və yaxud da neçə pillə aşağı düşərdiniz? Və yaxud da heç enə bilməyənlər də var ki, getməz. Yəni sizin öz fikriniz lazımdır bizə. 4-5 pillə yenərdim. 4-5 pillə. 4-5 pillə gedərdiniz. Siz keçmişinizlə də bağlı nəsə yaşamısınız və keçmişinizə biraz bağlısınız. Çalışın keçmişinizi özünüzlə çox irəli aparmayın. Hər yerə sumka, çantanız kimi daşımayın. Mən xanımla bir testdə işləmək istəyirəm, olar? Olar. Zaten bir dənə sual verim. Aşağı inmək pis halıydı, yoxsa yaxşı? İndi mən deyəcəm onu. Qaranlıqdırsa məncə pisdir. Günay xanım. Bəli. İzləyirsiniz? Səhv eləmirəmsə körpəniz var, hə, sizin balacam? Bəli. Aha, bax, verilişimizi izləməyə davam edin. Biz elə yaxşı valideyn olmaqdan söhbət açırıq. Öz uşağınızı ümid edirik ki, sağlam şəkildə böyüdəcəksiniz. Buyurun, Zahid. Günay xanım, mən burada çəkdim 1 bərabərdir 5, 2 bərabərdir 25, 3 bərabərdir 125, 4 bərabərdir 625. Bəs 5 neçəyə bərabər olar sizcə? Yəni bu riyazi sual deyil, səhv eləmirəmsə, məntiqi bir sualdır. Yəni hər hansı bir fikri, bəli. Sadəcə bir sualdır, hesab. Siz özünüz də deyə bilərsiniz. Magistratura imtahanına düşən suallar oxşur. Günay xanım. Yox, elə. Buyurun. Olsun 925. 925. Dediyim kimi, bayaq qeyd elədiyim kimi, Günay xanım ümumiyyətlə, Günay xanımda patika bağlılığı var. Bu nə deməkdir? Zahid, üzr istəyirəm. Keçmişə bağlılığı. Bir dəqiqə. Günay xanım, öz fikirlərinizə görə təşəkkür eləyirik. İndi sizin bu 925 nədir, o haqqında məlumat verəcəyik sizə. Günay xanımla sağlaşaq ki, bəlkə digər tamaşaçılarımız da var. Onlarla əlaqə saxlayaq. Buyurun. Buna patika bağlılığı deyirik psixologiyada. Bu nə deməkdir? Keçmişə bağlılıq. Gördüyünüz kimi 1 5-ə bərabərdirsə, 5 nə üçün 1-ə bərabər olmamalıdır? Yəni ki, bayaq qeyd elədiyim kimi, xanım 5 pilləkən düşdü aşağı və bu o deməkdir ki, xanımın yetərincə keçmişə bağlı insandır. Bu da nədən irəli gəlir? Ola bilsin ki, keçmişində nəsə xoşa gəlməz bir hadisə yaşayıb, biz ona məsləhət görə bilərik ki, sadəcə irəli baxsın və sosiallaşsın. Bu qədər. Maraqlıdır. Məncə keçmişi artıq unutmaq Daha lazım. çox ünsiyyətə meyl eləsin. Unutmaq lazımdır. Yaxşı elə yadda saxlamaq olar təbii ki, amma və irəliyə doğru getmək daha yaxşı. Həmçinin belə bir söz var, deyir, paylaşılan dərd azalar, paylaşılan xoşbəxtlik çoxalar. Daha çox paylaşmağa meyl eləsin. Aygün xanım, bax, deyir, bayaqlarım Zahid belə bir fikir səsləndirdi. Deyir, psixoloqun özünün də psixoloqa getməyə ehtiyacı var. Nə zamansa psixoloqa müraciət eləmisinizmi?
Çox doğru buyurdunuz. Bəli, hər bir psixoloqun hələ belə bir deyim var ki, bir insanın bir psixoloqun isə 5 psixoloqa ehtiyacı var. Doğrudur, ancaq elə bir hallar olur ki, hətta insan məsələn necə deyim, hər halda psixoloqdan öncə bir şəxsiyyətdir. Hər bir şəxsiyyətin isə öz şəxsiyyət tələbatları və problemləri mövcuddur. Ona görə də bəli, müəyyən dərəcədə olubdur ki, problemlər olsun ki, Aysel demişkən, bu paylaşılmalıdır mütləq. Psixoloq olsaq da bunu paylaşmalıyıq. Ancaq təbii ki, biz o vəziyyətlərdə artıq özümüzə daha çox inamlı olmalıyıq və maksimum dərəcədə ondan özümüzdən daha tez yararlanmalıyıq və o vəziyyətdən daha tez çıxmaq yollarını ilk öncə özümüzə tətbiq eləməliyik. Elə bir hal çox cüzi olubdur. Yəni ki, olsa da bu cüzi hallar olmalı. Çünki psixoloq ilk öncə özünün psixoloqu olmalıdır. Bəli. Cavanşir, bax, mən sizdən xahiş eləyərdim. Bizim xəsiyyətimiz haqqında hansı testləri... Mən deyəcəkdim Cavanşirdən başlayaq. Başlayaq məndən. Yəni, hansınız, bax, mənə də bayaqki xanıma verdiyiniz suallardan ünvanlayın. Yəni, çox maraqlı idi. Ümumiyyətlə, ilk əvvəl mən bildirmək istəyirəm ki, psixologiyaya yardımcı elmlər var. Onlardan biri fizioqonomika və bədən dilidir. Buna fizioqonomika insanların üç cizgilərinə aid xarakterini bilmədir və bədən dili oturuş, hərəkət, jestlərlə bağlı. Mən bir şey deyə bilərəm ki, açıq deyəcəm. Buyurun. Açıq deyəcəm, yetərincə aqressiv birisiniz. Bu sizin, hətta açıqlaya da bilərəm. Bu sizin belə deyim, saçınızda bilinir. Saçınızın sarılığı sizin aqressiv olmağınızdan, hətta psixologiyada belə bir şey var ki, hətta saçını süni sarıya boyayan qadınlar da yetərincə aqressivləşir. Ona belə çıxır ki, bütün Azərbaycan xanımları aqressivdirlər. Yəni, hər kəs boyadan istifadə edir. Ona görə psixoloqa müraciət edir. Belə baxan. Bir şey, özünüzdə güvənirsiniz, amma bir şey var. Mən sana sakit qız bilirdim. Yetərincə xalq arasında bir deyim var. İçiniz özünüzü yandırır, çölünüz özgəni yandırır, içiniz özünüz. Bu var. Amma sizdə bir xasiyyət də var ki, belə deyim, kimsə əlinizdən tutub desə ki, gedək Antarktidaya, siz gedə bilərsiniz. Yəni, o həyəcanı yaşaya bilən insansınız. Yəni, risk eləməyə xoşdur. Sözlərinizdə demək olar ki, 99% həqiqət var. Yəni, insan necə yaxşını qəbul edirsə, pisi də qəbul eləmək lazımdır, onu da bacarmalıdır. Ümumiyyətlə, psixologiyada bir anlayışda var. Yəni, bu müasir metodlarla yanaşı, psixologiyanın çox qədim bir metodu var, müşahidə metodu. Çox qədim metoddur. Bundan da əvvəl hətta özünü müşahidə, introspeksiya metodu olubdur ki, insanlar özlərini müşahidə ediblər. Müşahidə metodunun özü, əgər psixoloq həqiqətən, yəni, intuisiyaya malikdirsə, psixoloq biliklidirsə, yəni özünün dünya görüşü genişdirsə və s. müşahidə metodu ilə də psixoloq insanların necə insan olduğunu deyə bilir. Və bu çox zaman düzgün çıxır. Sadəcə olaraq müşahidə var, konkret qısa situasiyalarda aparılan müşahidələr, bir də var uzun müddətli müşahidələr. Əlbəttə ki, uzun müddətli müşahidələrin nəticələri daha real olur, daha obyektiv olur. Çünki bir cəhəti qeyd eləmək lazımdır ki, bəzən insanlar səhv başa düşürlər, psixologiya elmi ilə falçılıq elmini qarışdırırlar. Yəni, psixologiya falçılıq demək deyil. Psixologiya elminin özünün elmi əsasları var, tədqiqat metodları var və bu metodlar vasitəsilə insanları hərtərəfli öyrənir və onlara düzgün yol göstərir. Yəni, bu cəhətlərdə nəzərə almaq lazımdır. Reklamlardan sonra hər şənbə davam edir. Ümid edirəm, bu günləri daha maraqlı söhbət aparırıq. Çünki o qədər maraqlı doğrudan da söhbətlər gedir ki, vaxtın necə gəldiyini hiss eləmirik. Deyəsən, xəttə tamaşaçımız da var. Alo. Salam, sabahınız. Hər vaxtınız xeyir. Aygün xanım, üzrü hesab eləyək. Sizi çox gözlətdik. Reklam fasiləsinə ayrılmışdıq, izlədiyiniz kimi. Bax, mövzumuz haqqında, televizyoninizin səsini bir balaca aşağı eləyərdiniz, zəhmət olmasa. Tam aşağıdır. Aygün xanım, ümumiyyətlə, psixoloji durum daha da yaxşılaşdırmaq üçün ən yaxşı vasitə sizcə hansıdır? Mənim fikrimcə, psixoloji durum deyəndə biz adətən, ümumi desək, psixologiya ilə psixiatr sözünü çox vaxt dəyişik salırıq. Amma psixoloji durum deyəndə biz ümumi götürəndə insanlar
həmişə gərək müsbət əhval-ruhiyyəli olsun. Pozitiv enerji alsın. Necə eləmək lazımdır ki, bu pozitiv enerji olsun Pozitiv, yəni bizim ətrafımızda olan insanlardan da çox şey asılıdır. Bax, bu dəqiqə biz hal-hazırda özümüzün öz gözəl kanalımız, Kəpəz kanalına baxırıq. Bu pozitiv yüklənmədə bilavasitə sizin rolunuz daha böyükdür. Gözəl verişlər olanda, gözəl musiqilər alanda biz mənəvi zövq alırıq. Öz ruhumuzu təzəliyirik. Yəni milli kökdə, indi mən öz subyektiv fikrimdir. Nə qədər milli kökdə köklənsək, milli ruhda köklənsək, bir o qədər də bizim bu cəmiyyətdə, bu gənclərimiz, cavanlarımız da milli kökdə, milli ruhda tərbiyə alsalar, bizim cəmiyyətimizdə daha yaxşı, yüksək o bayaq dediyim pozitiv enerji yüklənmə daha yaxşı olar. Yəni bir-birimizlə münasibətdə, bir-birimizlə danışığımızda, bir-birimizə, yəni nə qədər səliqəli olsaq, nə qədər bir-birimizə hörmət eləsək, elə bil tutaq ki, məsələn, yol gedirik, birinə salam versən, onun sifətinin ifadəsində, çöhrəsində olan ifadə gülümsəyərək sənin salamını alır və ya sağ ol deyirsə də, istər-istəməz yaxşı kökdə ruhlanırsan, yaxşı köklənirsən. Bəli, həmçinin də mağazaya getdikdə, əgər satıcı sənin ürəyincə deyilsə, bir daha çalışırsan ki, biraz daha uzaqdakına müraciət eləyəsən, nəinki ona. Hətta imkanın çatmasa da istəyirsən nəsə alasan ki, ona da xoş gələsən. Aygün xanım, bəs mücrümüzün içindəki əşyamız haqqında? Nə bilim valla, sualınızı təqdim eləyərdiniz. Bizim mücrümüzün içindəki əşya, belə deyək, şəkildir. O insanın şəklidir ki, zamanında yaşayıb yaradan insanlardan biridir. Ruh haqqında, traktında da, psixologiya elmləri haqqında böyük məlumat vermişdir, günümüzə gəlib çatmışdır. Kimdir həmin şəxsiyyət? Yəni biz artıq sonda desək ki, kimdir? Siz deyəsiniz, ay da mən niyə tapmadım, niyə təxmin eləmədim? Nə qədər ki şansınız var, dəyərləndirin. Makedoniyalı İskəndərin müəllimi olub, eləmi? Bəli, buyurun. Yəni, sırf bu insan nəyi ilə məşğul olubdur, hansı sahənin? Demək olar bütün elm sahələri ilə. Hə, mən elə az öncə onu qeyd elədim. Yunan filosofu. Yunan filosofu, yox. Hər hansı birini adını çəkə bilərsiniz, əgər bilirsinizsə. Yox. Aydındır, çox sağ olun. Aygün xanım, bax, istərdiniz mi sizlə hər hansısa bir qısa bir test aparsınlar? Buyurun. Maraqlı olar, hə? Bəli, buyurun. Maraqlı olar.